Qarabağın dərdi var, dərdinə qurban olum. Qayım qədim yurdu var, yurduna qurban olum. Əsir düşüb binəsi paralanıb sinəsi, yiyəsi yox dinəsi. Dilinizə qurban olun. Xoş gördük dəyərli izləyicilər. Studiyamızın qonağı Azərbaycanın xalq artisti, böyük sənətkarımız Flora Kərimovadır. Xoş gördük Flora. Xoş gününüz olsun oğul. Yaxşıyam, indi lap yaxşıyam. Çünki gəldim sizin məkanınızı gördüm, yuvanızı gördüm. Burada yardımcı olan insanları gördüm. Bu hava çox gözəl. Flora xanım, Qarabağın çox istiqanlı. Oğul, Qarabağın sızıltısı var burada. Niskili var. Niskili var. Qarabağın dərdi var burada. Və bura gələnlər də o dərdi təzədən yaşayırlar. Flora xanım, verilişimizin ənənəvi sualı var. Qarabağ dedikdə ilk olaraq nə düşünürsünüz? Yəni, Azərbaycan xalqı hamı sizi böyük sənətkar olmaqla yanaşı, həm də bir vətənpərvər xanım kimi tanıyır, bəzi müğənnilərdən fərqli olaraq. Məhz bu yüzdən biz sizi Qarabağ xatirələri verilişinə dəvət etdik. Çünki sizin, səhv etmirəmsə, ana tərəfdən də Qarabağlısınız, Şuşalısınız. Bu yüzdən sizi dəvət etmişik və ilk sualımız da budur. Qarabağ dedikdə ilk olaraq nə düşünürsünüz? Yəni, sizin göz önünə nə gəlir? Düşünmürəm, oğul. Mən dediyim kimi əziyyət çəkirəm. Südəmər uşağı ananın qucağından götürəndə və ana görəndə, biləndə ki, onun evladını qaytarmayacaqlar. Yəni, ümidi oldusa da bu şərait elə bir şəraitdir ki, dərd bürüyür onu. O ananın dərdi qədər dərd çəkirəm mən. Canımdan can ayrılır. Və ayrılıbdır. Flora xanım, içinizdəki vətən sevgisi hardan qaynaqlanır? Adətən çox üzr istəyirəm sizdən. Bu mədəniyyət nümayəndələri, müğənnilər, adətən bu biraz onlarda üzr istəyirəm, vətənpərvərlik saxta görünür. Amma bu sizdə səmimi vətənpərvərlikdir. Bu səmimi vətənpərvərlik sizdə hardan qaynaqlanır? O qaynaqlanmır. Bu təbiətdir. Bu səndə var, ya var, ya yoxdur. Bəlkə belə deyəlim, millilikdən irəli gəlir, siz daha çox milli. Mənə bilirsiniz, mənə də çox qəribə gəlir. Çünki mən bütün təhsilimi rus dilində keçirtmişəm. Və utana-utana, xəcalət çəkə-çəkə millətimdən, xalqımdan üzr istəyə deyirəm ki, evdə də üstüncə rus dilində danışırdıq biz. Ancaq bu qığılcım hardandı indiyə qədər başa düşə bilmirəm. Mən yadımdadır ki, uşaqlıqda nənəm danışırdı ki, Şuşada babamın topxanadan keçəndə başın kəsmişdilər, qoymuşdular, yəni nənəmin babasının, qoymuşdular xurcuna və onun qanı tökülə-tökülə at gətirib darvazamıza çatdırmışdı və kişniyirdi. Nənəm deyir ki, mən balaca idim, çıxdım, gördüm ki, xurcundan qan tökülür. Mən bunu eşitdim. Bilirsiniz, onda düzdür, komsomola girməmişdim. Bir cədənə pionerə girmişdim. Atam da heç partiyaya girməmişdi. Atam qəbərəlidir, deyəndə ki, profesor, bəlkə partiyaya girəsiz. Dedi, vallahi, Lenin xüfətin ürəyimdə çəkirəm, məncə bu partiyaya girməyə vaxtım qalmır. İndi mən də bu pionerə bu qalstuku taxdım uşaq idi. Komsomola məni döyə-döyə apara bilmədilər. Beynimdə qaldı. Ancaq
yaram sızıldamadı, yara açmadı. Açmadı ki qeysərlənsin, bilirsiniz, örtülsün, yaddan çıxsın. Elə belə beynimdə qaldı. Qalan kimi də yaddan çıxdı. Həyat, cavanlıq, burada hansısa əziyyətli günlər, sevincli günlər, uşaqlığım. Topxana söhbəti gələndə Şuşa məsələsində. Topxana deyəndə ki, qırırlar topxananı, bilirsiniz. Elə bir-birdə məni sirkələdilər. Elə bir oyandım. O hadisə yadıma düşdü. Və onda o 88-də bu işlər başladı. Ondan qabaq biz Yerevandaydıq. Qastroldaydıq. Mənim çox yanımdadır. Rəhmətli Rafiq Babayev orkestrla gedirdi. Orada üç respublikanın orkestri yarışı kimi idi. Gürcüstan, Azərbaycan və Ermənistan. Bizdə burada estrada təbii ki, çox inkişaf eləmişdi. Çünki Azərbaycanın caz ifaçıları bütün SSR-i təmin edirdi. Yəni, gözəl musiqiçilər buradan çıxırdı, buradan götürürdülər. Ancaq yenə də 5-də olmuş Rafiq orkestrin rəhbəri idi. Çox həyəcan keçirirdi. O tarixi bilirdi, bu məsuliyyəti hiss edirdi. Mən topxana da yadımdan çıxır, hər şey yadımdan çıxır. Adi bir yanaşma idi məndə bu konsertdə. Məşq eləyirdik, nəsə, getdi ora. Ancaq orada çox qəribə bir abuhava gördüm. Ermənilər gəlirdilər yanımıza, biz konsert olanda, orada aktyorların otağına. Yadımdadır, gəlirdilər, biri deyirdi ki, mən Bakıda radioda işləyirdim, erməni redaksiyasında. Biz qoymarıq sizə burada bir söz desinlər, biz buradayıq, darıxmayın. Ancaq mənə yox. Yəni, bunlar hər birimizin yaxınlaşırlar salislərə, Rafiqə ki, biz buradayıq, darıxmayın. Mən də dinləyicilərin bağışa, kütbeyim, başa düşmürəm, bunlar nəyə belə danışırlar. Rafiqin xəbəri var, mənim yox. Bizə də heç kim demir. Mənəm, Brilliant xanımdır, Mübariz Tayyivdir. Bunu Mübariz bəlkə də bilirdi. İnanıram ki, heç bəlkə də Brilliant xanım da heç yadına düşmürdü. Dədə heç bilmirdi. Oradan gəldik bura, çox gözəl keçdi konsert. İnandırım sizi. Konsertin yazısı da var. Hamıdan üstün biz olduq. Hamıdan üstün biz olduq. İfada, səslənmə orkestrində, mədəniyyətdə, münasibətdə. Bizə də münasibət özəl idi. Adamın üstündə Allah var. Gəldi 88-ci il, girdi ortalığa. 88-də də elə oldu ki, yoldaşım rəhmətə getdi. Meydanlar başladı. Təbii ki, mən bu haqda danışmışım. Təbii ki, mən meydana gedə bilmirdim, çünki yastıydım. Ancaq oğlumla qızımı, bir də yaqutumu göndərirdim. Mən bilirsiniz, mən elə gəlirdi ki, mənim aləmdə 3 nəfərdir də, yoldaşım da yoxdur. Mən elə gəlirdi ki, bu 3 nəfər səsə səs versə, daha gör eşidilər meydanın səsi. Göndərirdim ora onları ki, uşaq da balacadır da qızım. Gələndə də soruşurdum qızım, orada haray salanda sən səsimi çıxardırdın. Başa düşmürdü həm ama, da mamı da, ya tojı kriçalı, mən də qışqırırdım. Belə bilirsiniz, əlaçsız bir insan kimi, ancaq ümidi ölməmiş bir insan kimi, hər şeydən yapışırdım, hər şeydən təsəllə axtarırdım və bilmirdim ki, bu dərəcəyə çata bilər. Mənə belə gəlir, necə, onda birinci dəfə mən dedim, bu mənimdir, topxana mənimdir.
Necə, nətər ola bilər ki, sən gir yenə orada nəyəsə qır, yenə nəyəsə elə özünü sahib kimi apar. Ya da Azərbaycan mənimdir. Artıq demirdim, ya bizimdir, mənimdir deyirdi. Belə o dərəcədə dəli olmaq vəziyyətinə çatmışdım. Elə o meydana biz deyəndə mənim evlatlarım, sonra da mən qoşuldum buna. Onda Ümid Qadınlar Cəmiyyəti təzə yaranmışdı. Maliyyə imkanlarım çox gözəl idi onda. Xalq Cəbhəsi, Ümid Qadınlar Cəmiyyəti, onda Xalq Cəbhəsinin hələ adı çıxmamışdı. Fəallar var idi. Maliyyə çox, çox böyük maliyyə köməklərim olurdu. Yavaş-yavaş, mən özümdə hansısa bir inkişaf gördüm. Özə öz dilimizdə çox çətin danışırdım deyə. Rus dilində düşünürdüm, Azərbaycan dilinə keçirirdim. Və mənim yadımda da yığıncaqlarda bir az yumuşaltmaq üçün də Sovet ölkəsi idi. Onda hər ailədən oğul bıçaq yığırdılar ki, rayonlarda, xüsusən rayonlarda ailənin imkanı olmasın, sursat yığırdılar, kimin tapancası, kimin rayonlarda tüfəngi. Şəhərlərdə də evdən bıçaqları yığırdılar. Mənə də qəribə gəlirdi. Necə mən çörək bıçağımı verim ki, sabah mənim üstümə kimsə gəlsə, mənə özümə, ailəmə, evlatlarıma müdafiə edə bilməyim. Hər şey mənim üçün oğul təzə gəlirdi, hər şey. O sovet sistemindən alışan, haradasa pioner qalstukunu qəbul edən, komsomolla razılaşmayan, o da ideya razılaşmağı döyülüdü. Mənə çox əsəbləşirdim deyəndə pərəstiş nəyəsə, Lenin əsəbləşirdim ki, bu Lenin nə mənədir ki, bu Lenin, hamısı bir ağızdan deyəndə ləpirsənirdim. Yəni, bunların arasında bir fikir ayrılığı yox idi, hamımız inkubatoru oxşuyurduq. Mən də çalışırdım inkubatorun bu cücələrini oxşamayan deyə, bu hissiyatla mən əleyhinə gedirdim bu şeylərin. İdeya hələ, ideyam yox idi da, belə böyümüşəm mən. Yadımdadır, mən Aqsaqqal Şurasına deyəsiz seçdilər heyətinə. Orada hələ Sovet hökumətinin bizə həmin baskısı var idi, həmin də münasibəti var idi da, belə çalışırdılar desinlər ki, yox, bizim itkimiz var, bizdə filan kvadrat metr tutulub ya da filan qədər nəsə deyirlər. Mən hirslənirdim, dururdum ki, rus dilində soruşum, vy mnə skazhitsə procentım soatnoşeniya. Yəni, mənə faiz soatnoşeniyasında deyin. İndi siz mənə deyirsiniz, 250 kvadrat metr. Mən haradan bilim bu faiz bölgəsində 1%-dir, ya 10%-dir, ya 50%-dir, ya 100%-dir. Mən bu faizləri bilməliyəm ki, nə itirirəm, neçə faiz ərazimdən gedir, neçə faiz mədəniyyətimdən gedir, faizlə ölçürdüm. Bax, elə yavaş-yavaş münasibətim inkişaf oldu, dilim inkişaf oldu. Yadımdadır, sonralar artıq mənə belə ilişmək istəyəndə deyirdilər, Azərbaycan dilində danış, çalışın danışmaq, ancaq rus dilində məcbur olurdum nəyəsə çatdırmağa və anlayırdılar, yəni anlaşmayla məni qəbul edirdilər. O rus dilimdən gözlərin yumurdular. Axır ki, əlimlə, qolumla, dilimlə kimsə yerdən hansısa sözü mənə sizin kimi belə kömək edirdi. Deyirdim, belə dilim açıldı. Dilim açıldıqca, ağlım kəsdikcə, pöhtələşdikcə bu işdə yana-yana bir də gördüm ki, Qarabağ deyib meydanlarda. Xulun xanım, ilk dəfə Qarabağa nə vaxt getmişsiniz? Necə xatırlayırsınız həmin günü? Oy, onu ilk dəfə necə mən Qarabağda, mən Bakıda
doğulmuşam, ancaq Südəmər vaxtından Qarabağda olmuşam, anamın qucağından Qarabağda olmuşam. Orada böyümüşsünüz? Orada babamın evində böyümüşəm. İki məkanımda böyümüşəm. Həm Qəbələdə, həm də Qarabağda. Şuşada? Şuşada, hə. Flora xanım, şuşasız necə təsəlli tapırsınız? İsabalağı, isti suyu, qoyunlar, kebablar. Babam onu şaqqa-şaqqa, babam qəssaba bu şeydi. Hərdən təəccüb edirlər ki, belə asanlıqla deyirəm. Elə olur ki, insan öz qınından çıxıb, qınından utanan bir insandır. Mən onun çürəyi ilə böyümüşəm, onun haycanı ilə, anamın haycanı ilə böyümüşəm. Mən həmişə düşünürdüm ki, kim olursa olsun, hansı bir peşə sahibi olursa olsun, heç vaxt heç kim heç kimdən, qohumundan inkar edib utanmamalıdır. Mənim ata tərəfim bəylərdəndir, Kərim bəyəflərdəndir. Öncə inanırsınız ki, çox nadir hallarda o sözü dilimə gətirirəm. Şuşa, bilirsiniz, deyirsiniz necə, nədə mən təsəlli tapıram. Adam itkisindən təsəlli tapa bilər. İtkinin yerin nə vaxt kim verib, hansı məkan verib. Qəbələ Şuşa qədər səfalı yerdir, düzdürmü? Mən həmişə deyirəm, iki kiçik vətənim, ikisi də səfalı. Məncə, böyük bir vətənimin Azərbaycan deyə nəhəng bir varlığın evladıdır o iki balaca vətənim. Mən də onların, o iki balaca vətənimin zərrəsiyəm. Ancaq biri o birisinin yerini vermir. Və heç nə ilə, nə Şuşanı, nə Qarabağı ovutmaq mümkündür. Mən bir dəfə yazılarımın birində qeyd eləmişdim ki, Azərbaycanı qartala bənzədirəm, yəni xəritədən də göründüyü kimi. Və Qarabağ, bəli, və Qarabağ həmin o qartalın bir qanadıdır. O qanadı qırılıb indi onun. Satıldı Qarabağ, oğul. Və indi mən eşidirəm, o ölkələrin adını danışmaq istəmirəm, çünki artıq nifaq salmaq istəmirəm bu söhbətimizdə. Dünya eşidir bizi. Hansısa bir an, hansısa bir görüşlərdə periqavori danışıqlar zamanı o zaman da gəldi, elə elədi ki, Şuşamız satıldı. Yəni bu, o, bizim o çətin vaxtımızda, ölkənin çətin vaxtında bu özümüzə saydığımız yaxın ölkələrdən satan da oldu bizi. Elə Flora xanım, mən bu işlə məşğul olan bir insan kimi də deyə bilərəm ki, yəni gündəlik olaraq izləyirəm. Bugün də dünya ictimaiyyəti nə qədər dildə desə də ki, biz Azərbaycan ərazi bütövlüyünü tanıyırıq, biz Azərbaycanı dəstəkləyirik, amma işə gələndə heç bir dövlət, heç bir ölkə, heç bir beynəlxalq qurum Azərbaycanın arxasında dayanmadı. Misal üçün, mən sizə adi bir misal çəkmək istəyirəm. Son vaxtlar Ukrayna hadisələri baş verdi. Siz də izlədiniz yəqin ki bunu. Baxın, Amerika, bütün dünya Rusiyaya qarşı sanksiyalar tətbiq etməyə, bəyanatlar verməyə başladı. Amma 20 ildən artıqdır ki, Azərbaycan torpaqları işğal altındadır. Dünya ictimaiyyəti, dünya təşkilatları, birlikləri sadəcə bir söz deyirlər, biz bunu pisləyirik. Pisləmək yox, konkret olaraq Azərbaycan xalqının haqqını özünə qaytarmaq lazımdır. Əgər həqiqətən də ədalətli dünya birliyidirsə, sanksiyalar tətbiq etməlidirlər Ermənistana. Amma çox təəssüf edirəm ki, biz belə baxıram meydanda tək qalmışıq. İndi bicdiyə hələ atıblar. İndi deyirlər ki, Ermənistanın burada nə əhəmiyyəti var. Gedin Qarabağla danışın. Bizi uşaq yerinə, axmaq yerinə qoyurlar. Öncə deyim sizə ki, son vaxtlar ölkəmin aktivliyi mənə hansısa bir ümid verir. Böyük tribunalardan artıq bilirsiniz, bu qamət bükülmədən hansısa sözü biz kəskin deyə bilirik. Bəlkə də
bəlkə də biraz etiqadan kənar üzlərinə çırpa bilirik. Flora xanım, biraz bu siyasi söhbətlərdən uzaqlaşırıq. Bəlkə də bu da siyasi bir mövzudur. Əslində, deyərdim, elə siyasi mövzudur. SSR dövründə Qarabağda keçirilən konsertlərin birində türk mahnısı ifa edilib, erməni müğənni ifa edib. Həmin müğənnidən sonra sizin o mahnı daha yaxşı oxuduğunuza görə sizi səhnədən uzaqlaşdırıblar. Hadisə necə baş verib? Mən və Sara xanımı rəhmətli Beyiş Dolmuşu çağırmışdı üçüncü katib. Sara xanıma demişdi ki, siz Qarabağ şikəstəsini oxumayacaqsınız. Mənə də demişdi ki, siz türk mahnını oxumayacaqsınız. Onda atlı karınca dönüyor, dönüyor dünya, durmadan dönüyor, dönüyor. Bak bu mahnı, çox gözəl mahnıdır. Özdəki tərtəmiz bulaq kimi söz. Çox adama təsir eləyirdi bu mahnı. Məndəki biraz hər sözə, hər hərfə əhəmiyyət verən adam. Dedilər, oxumayacaqsınız. Bir işdə olmuş Sarı xanım razılaşmağa məhkum idi. Biz düşəndə əsəbliyindən o yıxıldı, ayağı burxuldu. Mən də rusluğuma saldım. Dedim, apaçımı? Doğrudan da bu qadağa mənim üçün təəccüb gəldi. Bu işin içində döyüləm deyə, Qarabağı niyə oxuma, ya türk mahnısını niyə oxuma, deyirəm, pıçımı? Mənə dedi ki, mən sizə əmr eləyirəm, oxumayacaqsınız. Cavan qız, mən də haradasa ürəyimdə, tə üzünə belə köbü cavab vermədim, ürəyimdə dedim, pasmadım. Çıxdım, konsertdən qabaq, konsertə aparan qadına, yadımda da öyle idi, kim idi? Ben de bicdi işlettim de. Benden çıkmayan iş. Küt adam birdenbire bicdi işledi, ne olur? Dedim ki aparıcıya, siz elan eləməyin, ben özüm elan eləyəcəm. Çünkü ben korkurdum ki o çıxa elan eləyə ayrı bir mahnı, ben de çıxam bunu oxuyam. Düz çıxmayacaydı. Onda rəhmətli Gülara xanım Aliyevanın, deyəsiz onun ansambliydi. De, onun ansambliydi. Bəli. Sarı xanım çıxdı səhniyə, böyük bir əziyyətlə, böyük bir ayağı. Elə özü də çalışırdı, elə gəlsin ki, bilməsinlər. Sürüyə-sürüyə ayağın çox əsəbi halda. Oxudu, gözəl də oxudu. Hansısa bir mahnı. Qarabağ şikəstəsini oxumadı. O, bilirsiniz, Sarı xanım artıq püxtələnmiş bir müğənni idi, xalq artisti idi. Və o dövrdə yox demək, o mən qanmazlığıma saldım, yox dedim, məni də keçirdi. Ona keçməyə bilərdi. Düzdür, sonra bu haqda biraz yumuşaq danışdı. Ancaq keçməyə bilərdi, onun üçün o kariyera ola bilərdi. İndiyə qədər, nəysə, mən çıxdım, aqlı qarınca, Allah, Allah. Necə məni qarşıladılar? Türkiyədən gələn ermənilər ayaq üstə əl çalırdılar. Mən də yenə də bir şey düzdür. Artıq uca bir az mənə Rafiq danışmışdı. Oradan buradan eşidirdim. Çünki o qadın girəndə ki, qorxmayın ya da filan eləməyin. Hamısı bunlar adamın içində qaynayır ki. Ondan sonra yekun konsert Moskvada olmalıydı. Moskvaya gələndə artıq mən qadağadaydım. Moskvada sütun zalında oxumalıydıq. Mən də konserti yekunlaşdırmalıydım. Səhnəyə bıraxmadılar. Qadağa elədilər. O qadağa eləyən bir il məni susturdular. Öncə mənim xoşbaxtlığım bir şeydədir ki, illərlə sustuğum bir anlarda səhnənin xifətini eləmirdim. Peşmançılığım da yox idi.
bilirsiniz, yadıma düşmürdü. Bu, ay yanım, ay neyneyim, ay... Bici bir şey, əgər mənə aid olan mahnının bir ifadə eşidirdim, sonra o mahnının qolu qanadı sınırdısa, o dediyim evlat söhbəti var. Elə bil o yangı var idi ki, axı bu belə deyil, bunu ayrı cür oxumaq lazım idi. Və o ifaçının dalıca o musiqi yerini evdə götürürdüm, görürdüm, ay Allah, özüm də görürdüm, indi özümü tərifləmək olmasın, nə qədər fərq var idi. Mahnı belə olmalı idi, budur bu mahnı. Və belə sevilməli idi, belə səslənməli idi. Bax, elə anları, öncə çox ürəyimə salmırdım, yox. Ya cavan idim, içində də ürəyimə salmıram. İndi də hərdən belə mənə zarafat eləyəndə də ürəyimə salmıram. Flora xanım, bu qadağalardan danışmışkən, SSRİ dövründə SSRİ xalq artistinin adını almaq üçün ilk öncə Azərbaycan SSRİ xalq artisti olmalıydınız, sonra Ermənistan SSRİ xalq artistinin olmalıydınız, sonra SSRİ xalq artisti. Və bizdə olan məlumata görə siz SSRİ xalq artisti adından imtina etmişsiniz, məhz Ermənistan xalq artisti olmamaq üçün. Və sonradan bununla bağlı da sizə qarşı hər hansısa təzyiqlər oldu mu o imtina etdiyiniz üçün? O dövrdə o qədər o söhbət qapalı oldu ki, desəydim də inanmazlar. Çünki bağışlayın məni bu sözümə görə, dinləyicilərim də bağışlasın. Mənim kimi axmaq adam çox nadir hallarda olur ki, indi nə qədər əstəğfurullah desəz də yox, da həqiqətdir də bu. Gəl gələn belə-belə şeylərdən, hansısa bir özünə xeyir olan bir şeylərdən yox deyib üz döndərəsən. İtkinin təbii ki, fəsadların bilirdim, yox. Ümumiyyətlə, hər bir yox sözümün fəsadlarını bilirdim. Hiss eləyirdim həyatımda, hiss eləyirdim taliyimdə, qismətimdə. Çünki bilirsiniz, yoxu mən bir saatin içində deyə bilirdim, bir saniyənin içində deyə bilirdim. Ancaq onun əziyyətləri, fəsadları illərlə olurdu. Məni bu qadağalardan səsim qutarırdı. Bəlkə də biraz da yəni alın yazım var idi. Bir il, iki il yoxam ortalıqda. Millət xalq yadından çıxartmırdı səsimi. Kim oxuyurdusa, hansısa bir mahnıda məni görürdülər. Məni eşidirdilər. Mənim yadımdadır. Qadağalarımın birində böyük bir konsert var idi. Olanlar da, olmayanlar da, hamısı oxuyur. Mən təbii ki, yoxam. Bir də zəng götürdüm, Sara xanım. Birdən ürəyin qısılar, ha, mənə dedi. Birdən fikir eləyərsən, ha. Yəni, elə cılızlar oxuyurdular ki, o dövrün cılızları da oxuyurdu. Orada mənim yerim görsənirdi. Sara xanım özə biraz tutuldu, səsi titrədi, görünür özü də kövrəlmişdi. Birdən ürəyinə salarsın, ha, birdən fikir eləyə. Özü də hanı elə deyirdi ki, belə bilirsiniz, bir barmağı ilə sirkələyirdi ki, mən telefonda görürəm sənin istirabını. Ancaq valla istirab çəkmirdim. Eləcə qulaq asırdım. Mənə aid olan, mənim içimdə olan mahnıları elə deyirəm, yangı ilə qulaq asırlar. Baxı, sən müğənnisən, bunu niyə başa düşmürsən ki, bunu belə oxumaq olmaz, ayrı cür oxumaq lazımdır. Onun ardıca Afaq xanım Bəşir qızı zəng elədi. Elə bir-biri ilə danışmışdılar. Flora, necə sən, yaxşıyam. Konsertə baxırsan, hə, ürəyi qısma. Sonra bir kompliment də çox yadımdadır. Nəsibə xanımın oğlu Cəhəngir. Mən adalanda onu da zülmünə verdilər. Əməkdar artisti. Əməkdar artisti. Mənə telegrama göndərdi. Səsini öpürəm. Sonra özü zəng elədi. Səsini öpürəm. Bir də Cənəli müəllim Ələk Əkbərov. Gözəl, gözəl teleqramla məni təbrik elədi. Yəni, çox adamlar təbrik eləyirdi. Cənəli müəllim xalq artistində məni çox təbrik elədi. Cəhəngir də zəng elədi onda. Ancaq bu səsini öpürəm sözü
mənim üçün çox təzə idi. Flora xanım, bu qadağalardan danışdıq. Əslində siz bayaq qeyd etdiniz ki, mən peşman olmamışam, amma yenə mən istəyirəm sizə bir daha o sualı verim ki, qəlbinizdə olan vətən sevgisinə görə bir neçə dəfə sənətinizdən uzaq qalmışsınız. Qadağalar. Bir neçə dəfə? 13 yaşından mən oxuyuram. 60 ildir səhnədəyəm. İndi bu qadağaları saysaq, bütöv bir cəmlə bəlkə mənim səhnəyə çıxmağım 10-15 il olur. Ağzımı açırdım qadağa, şalvar giydim qadağa, kofta giydim qadağa. Mən bilən ilk dəfə şalvar da siz giymişsiniz deyəsən, yoxsa səhv edirəm? İlk dəfə şalvarı mən Moskvada giydim. Səhnədə. Balası. İlk dəfə şalvarı giymişim Moskvaya, fors eləyəyəm. Mama qurban olduğum ruhuna. Gedib onda yeraltı qayıqlar var idi də, orada onlar hər ölkədə gəzirdilər axı. Ölkədə gəzəndə də elə olurdu ki, çıxırdılar şəhərə, ayın oyun alırdılar, gətirirdilər evə. Mama da bir yer tapmışdı qişi-qişi, gedirdi onu, mənə qişi paltarlar alırdı. Gedib mənə şalvarla gözəl bir kostyum idi onda. Gedib mənə ondan alıb gətirib. Söynə-söynə, qurban olum ayanasını. Mən də giymişəm, elə qəşən girdim, elə qəşən girdim, xoşuma gəlirdi. Kəmərli belə bağlayırdım, bir nazla belə biraz asırdım burdan. Adətən kəməri beldən bağlayırlar da, mən də xoşuma gəlmir. Asırdım burdan, bu kəmər qalxmamaq üçün elə bir broş qalayırdım da, bərk-bərk, əlimi də belə dartırdım ki, qalxmasın. Elə fırs eləyə, bəli, getmişik Moskvaya, getmişik Moskvaya. Onda məşqlərdə mən oxudum Paxmutova. Mən də oxudum, digərləri də oxudu. Axır ki, orada da seçildim. İndi axşam fors eləyib çıxmışam bu şalvar. Oxuyuram, hamın da xoşuna gəlir. Sütun zalı, yenə də deyirəm, az qalıb ayaq üstə mənə əl çələm. Çıxdım oradan. Bura gələnə qədər mən çıxartdılar. Qadağı elədilər. İl yarım. Elə biçdilər boynuma bir il yarımı ki, qişik, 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 qişik. İl yarımda heç nə. Oturdum evdə. Peşman deyilsiniz indi bu qadağılardan. Yox oğlum, bilirsiniz niyə? İnsanı qırmaq istəyəndə və bacarılmayanda, hətta bu qeyri qanunsuz, qeyri bərabər bir, mən uşaq idim, mənimlə katiblər dalaşırdılar, prinsip aparırdılar, hansısa bir nəfsədə qurban vermək istəyirdilər və o döyüşdə bir cılız, bir cansız qadın mı, qız mı qürurla çıxanda heç vaxt peşman olmur. Çünki o mənim balaca-balaca qələbələrim indi düşünürəm ki, məni pöxtələşdirdi, elədi. İnsan elədi, qadın elədi, mənəviyyət dərsi verdi mənə. Mən onda anladım, başa düşməyə, bu söhbətləri xırdalamaq iqtidarında olmaya, çünki hər şey dəqiq bilməyə, elə gözüm oğul bələrirdi ki, axı, niyə bu bunu dedi, axı, bu niyə mənə dedi ki, altıdan sonra gəl ginən hansısa bir söhbəti, axı, mama niyə mənə deyir ki, qızım, get başa sal ki, səsin var, sən yəni bu münasibətə layiq duyursan, dedim, mama, mən ki, nə deyim, bütün günü işitmirdi mənə radioda, televizorda görmür, nə gedim mən altıdan sonra buna deyim ki, mən bu münasibətə layiq duyuram, niyə? O görmür ki, layiq duyuram. Gedim, nə deyim? Getmirdim, altın çəkirdim. Getmirdim, anam əziyyət çəkirdi. Anamın
təbii ki, anam mənə harası göndərmirdi. Mama biləndə ki, harası 7-də gedə bilərəm, 8-də belə bilər, 4-dən qapını bağlayırdı. Orada ki, vəsə, qutardıqda bu söhbət. Bu söhbət qutardı. Və helə-helə bəlkə də ləyaqətimi qoruya bildim. Flora xanım, siz Azərbaycan mədəniyyətinin, musiqisinin zirvəsində dayanan bir sənətkarsınız. Məhz bu yüzdən sizin bu məsələyə münasibət bildirməyinizi istəyirəm. Müasir musiqimizdə vətənpərvərlik mövzusu sizi qane edirmi? Birinci oğlu zirvəyə məni sizlərin münasibəti, millətimin, xalqımın münasibəti qalxacaq. Qədir bilənliyiniz qalxacaq. Vətənpərvərlik yox, qane etmir. Çünki indi, bəlkə də bunu mən deməməliyəm. Kütlədə o yoxdur. Əyləncə çoxdur. Mən onu demək istəyirəm. Bəlkə burada kütlədə günah görməyək. Bu günah elə bizim efirdədir, radiodadır. Çünki efir nəyi verirsə, millət ona baxır, ona uyğunlaşır. Bağışlayın ki, mən kütlə dedim, çünki mən xalqıma kütlə deməməliyəm. Fikrimi izah eləmək istəyirdim ki, mən cəm halında demək istəyirdim. Çoxluq halında demək istəyirdim bunu. İntellekt halında yox. Axı, bizim əlimizdədir bunu yönəltmək. Mən onu bilirəm. Mən dedim, siz dediniz. Oğul bala dedi. Mənim bu sözlərimin arxasında millət durmalıdır. Millət sözünü deməlidir. Millət deməlidir ki, mən belə şeyi istəmirəm. Mən belə inkişaf eləmək istəmirəm. Çünki bilirsiniz, itiririk biz. İnsanlığımızı itiririk. Biz haradasa biraz köbütləşirik, biraz vəhşiləşirik, yırtıcılaşırıq, qan istəyirik, faciə istəyirik. Frankəsin qızı ayrıldı, Frankəsindən dava elədi, Frankəsi məhkəmədə uddu, getdi İlham Əkikuliyeva kimi evinə mebel aldı, onu göstərdilər, vay, ağ mebeldi, belədi, elədi. Bax, belə şeylərlə bu da onlar üçün qıdadır. Ancaq çətindir. Bu, hər bir mədəni inkişaf lazımdır. Biz inqilabda, sonuncu inqilablarda mədəniyyətimizi itirdik. Şəxsi mədəniyyətimizi itirdik. Məni bəlkə də indi çox adam məzəmmət eləyir. Ancaq Sovet hökumətinin bizdən çox şey aldı. Çox şey də verdi. Mədəniyyət verdi bizə. Ümumi mədəniyyət verdi. Onu yavaş-yavaş itirdik. Geyimimizi dəyişdi, amma şuurumuzu dəyişə bilmədik. Şuurumuz dəyişdi. İndi artıq keçmiş şuurumuza qayıdırıq. Necə keçmiş? Dəyişmişdi, deyim sizə. Bir kütlə. Yenə də unutqan xalqırıq. Dəyişən nə var ki, milliliyə qayıtmamışıq, yenə də millilikdən uzaqırıq. Sovet dövründə biz daha milli idik. Mən qorxmuram da bunu demək, təriqətlər əleyhinə. Mən dində hər şeyi gözü yumulu qəbul eləyən insan deyiləm. Yəni, hər şeydə məntiq axtarıram. Bu, mənim əgər umumi həyat məntiqinə ziddirsə, dindəmi, konstitusiyadəmi, devranışdamı, münasibətdəmi məntiqə ziddirsə, onu qəbul eləmirəm. Ancaq o dövrdə hər aşura vaxtlı mən məcid deyidim. O dövrdə bütün dinə aid olan işləri mən hətta qısqançılıqla görürdüm. Bu mənim dinimdir. Buna mən özlüyümü, özəlliyimi, müsəlmanlığımı, azərbaycanlığımı itirməmək üçün mən bunu eləməliyəm. Hətta bəlkə də məntiqcə düz bildiyim, ancaq fəlsəfəcə elə başa düşmədiyim bir şeyə o qədər qısqançılıqla yanaşırdım.
qurban olum ruhuna, nənəmin ətəyindən tutur, artıq Flora Kirimova idim, tanıyırdılar. Elə gedirdim o meçidə, təzə pir meçidinə. Elə bir cədən bir şey eləmirdim, mənə bu çox gəlirdi. Bizim kişilər başların yaranda nə eləyəndə, mənə çox qəribə gəlirdi belə şeylər. Bax, onda onun əlihinə idim. Sonra bir müddətdən sonra İranda da bunu qadağa elədilər. Ancaq indi o qədər hər şey çaşıb. Ermənilər dəfələrlə Azərbaycan musiqilərini uğurlayıb öz adlarına çıxarırlar. Buna qarşı hansı tədbirlər görülməlidir? Ay, mən utanıram bir söz demək. Tək əldən nə səs çıxar? Mənim yadımda Brilliant xanımın vokalizm uğramışlar. Özün öldürdü yazıq. Türkiyədə bu söhbəti başladı. Ancaq Respublika dəstək vermədi. Yəni, sonra Ələkbər Tagiyevin mahnıları mənimsədilər. Oğlu Xaliq. Çox getdi Türkiyədə də məhkəməyə verdi, nə elədi. Dəstək görmədi. Bilmirəm indi o prosesi uddu ya yox. Sonra bizim Elmira Şabanovanın oğlu, rejissor Moskvada yaşayır. Ələkbər Tagiyevin mahnıların ermənilərin filmində əbədiləşdirdiyi. Oldu ki, bizim deyil, onlarındır. Mən bu haqda çıxış elədim. Qışqır bağır saldı Azərbaycan o barədə. Yenə də başladığımız bir addımın sonrası olmur deyə, yəni davamı olmur deyə hər şey belə kampaniya şəkli alır. Və oturduğum sizinlə canfışanlıq elədik, danışdım, gözəl sözlər dedim. Bundan artıq soyuyur söhbət. Tək əldən də axı səs çıxmır. Bəli. Flora xanım, mən sizə çox təşəkkür edirəm redaksiyamıza gəldiyiniz üçün. Mən çox şad oldum, məmnun oldum ki, sizinlə bu bir neçə saati bir yerdə söhbət elədik. Siz məni dəvət eləyəndə burada mən düşünürdüm ki, Qarabağda nə danışa bilərəm mən? Çünki uşaqlığım orada keçib mənim. Ancaq ağlımın kəsən vaxtı mən ora ancaq babam rəhmətə gedəndə getdim. Ağlamağa getdim, diz vurmağa getdim. Ondan qabaq qurban olum ruhuna anama deyirdim, amma bu il gedərik, gələn il gedərik. Mama ilə şuşa deyə qaldı, dünyasını da dəyişdi. Ancaq bilirsiniz, bala, dünyasını dəyişəndən sonraki 88-də bu işlər başladı. Utanıram da deməyə, ancaq mən bu ölümə sevindim. Çünki anamın bağrı dəqiq partlayacaqdı. Şuşanın getməyiydi. Burada ikinci söhbət ola bilməzdi. Dedim, nə yaxşı ki, 78-də dünyasını dəyişdi. 88-i o keçirə bilməzdi. Hətta bir arada mənim qızım o abu havanı evdə saxlamaq üçün jəmə keçmişdi. Jəmlə danışdı. Gələcəm, gedəcəm. Dili yatmadı düzdü. Ürəyi Qarabağla döyünür. Azərbaycanını da çox, çox sevir. Dilimizi məndən mükəmməl bilir. Gözəl danışır, gözəl fikir söyləyə bilir. Jəmlə keçdi, mən də jəmə keçdim. Mən bir neçə dəfə çalışırdım jəmə. Alınmadı, məndə də alınmadı. Mən indi ancaq qızım mənə deyir ki, amma danışığında biraz Qarabağlı çalarları var. Növbəti bir verilişimiz də sona çatdı. Mən istəyərdim, Flora xanım, sonda nəsə bir sözünüz var mı? Hissim var. Buyurun. O sözümü dilimə gətirə bilməyən iqtidarında olmayan o ağrımı dilimə dilimlə, sözümlə ifadə eləməyən ancaq bütün bədənim alışıb yanan bir hissim var. Nədir? İstəyirəm birgə addımlayaq. Mən istəyirəm birgə o torpaqlara gedək, əlinizi o uşaqlıqda tutduğum kimi tutam. Qəşək-qəşək səfalı yerlərimizi gəzə-gəzə, torpağımızı sevə-sevə gedək şuya çatır.
Şuşa mənim üçün Qarabağın rəmzidir, hamımız üçün. Ona görə Şuşaya əlimiz çatdısa, deməli biz Qarabağın içindəyik, özündəyik. Çox sağ olun ki, məni dəvət elədiniz, məni həm də Qarabağlılarla görüşdürdünüz. Təşəkkür edirik Flora xanım. İnşallah biz də inanırıq ki, çox yaxında Azərbaycan dövlətinin siyasi iradəsinin nəticəsində biz yenidən Qarabağı işğaldan azad edəcəyik. İnşallah sizlərlə, bütün millətlə bir yerdə Şuşaya, Xankəndinə gələcəyik. Amin.